gərək Azərbaycanın dövlətinin bayrağı olsun. Hər bir evdə və hər bir ailə gərək Azərbaycan bayrağına itaət etsin. Şənini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid bir mən bitər. Sən ey istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı. Yağının min hiləsi küydən kələkdən keçər. Sən sancılan ucalıq min min ürəkdən keçər. Dağlar yerindən oynar, daşlar ələkdən keçər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı, Azərbaycan bayrağı. Sən Arazın, Samurun umuduna bələndin. Çəni ağlar göyçənin buluduna bələndin. Dərbəndin dərd hıçqıran sükutuna bələndin. O tayımda sabalan, bu tayımda şah dağı, Azərbaycan bayrağı. Cəngidə cövlan yerim, cövlanda can yerim sən. Barışda gül çələngim, savaşda qan yerim sən. Sən mənim ant yerim sən, mənim iman yerim sən. Dalğalı ləngərlərin yelpiklənən yarpağı, Azərbaycan bayrağı. Sənsən azadlıq eşqim, sənsən hür deyəcəyəm. Ən son nəfəsimdə də sənə şeir deyəcəyəm. Şuşada sən qoyduğun daşa pir deyəcəyəm. Çəkəcəyəm gözümə kölgən düşən torpağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Bizim bayrağımız bizim qürur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bugün Azərbaycanın hər bir yerində Azərbaycan bayrağı dalğalanır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndən sonra bizim milli dövlət bayrağımız bugün hələ də işğal altında olan torpaqlarda qaldırılacaqdır. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaqdır. O günü biz hər an öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Eşq olsun Azərbaycan bayrağına.